Ben bir neçə məsələyə toxunacağım, qısaca. Hı. Yadınıza gəlir Neft Akademiyasında terror. Ondan təxminən 2 ay əvvəl, 2 ay yarım əvvəl General Leytenant Rahil Rzayevin qətli. Evet. Bundan sonra həmin bu hadisə ve çox diqqəti yayındırmamaq üçün bu 3 hadisəni götürürəm. Bu 3 hadisənin üçündə də həmin o terror qurbanlarına, həmin o hadisə deyə qurbanlarına çox hörmətsiz münasibət olub, etinasız münasibət olub. Evet. Bax, bunlar göstərir ki, həmin onu törədənlərə mesaj verilir ki, narahat olmayın, araşdırmayacağıq. Rahil Rzayevin qətlini araşdırmışam, tam məsuliyyətlə deyirəm, Rusiya tərəfindən qətlə yetirilir. Təbii ki, daxildəki agenturanın əlinə. Adımla yazmışam bunu. Adımla yazmışam bunu. Mənim blogumda var bu yazılar. Neft Akademiyasındakı terror araşdırmışam. Mənim blogumda var bu yazı. İnternetdə Rəsmi Orucu Neft Akademiyası adına terroru yazsaz, yüzlərlə mənim açıqlamalarım və müsahibələrim var bu barədə. Hamısına hörmətsizlik edər. Rahil Zayıf boyda insanı apardılar sıradan biri kimi. Müdafiə Nazirliyinin rəsmiləri də gəlmədi onun dəfninə. General Vasyakın nəşrini gətirib Rusiyadan komissiya təşkil edirlər. Bunu hörmətlə, izzətlə dəfn edirlər. Fəxri Xiyabanda Rahil Zeyb'i harada dəfn elədilər? Rahil Zeyb'i dəfn elədilər. Həmin o Qurt Qapısı qəbristanlığında. Yani Niyə? hiç onun yas mərasimi de deysen keçirilmedi benim yadımda. Bəli, hələ üstəlik onun haqqında durub Eldar Mahmudov o zaman dezinformasiya yaydı ki, güya hansısa biznes məsələlər olubdur. He, məişət səviyyəsini indirdiler. Niyə üzə çıxmır? Bax, eyni ilə həmin hörmətsizlik bu 14 nəfərə Allah rəhmət eləsin, onlara nümayiş olundu, onlara münasibətdə. Deməli, cinayətkar var və cinayətkara deyirlər ki, narahat olmayın, bunu araşdırmayacaq. Biz başa düşdük siz nə demək istəyirsiniz. Və biz nə qədər belə gedə bilərik ki, bizim dövlətimizin önəmli insanlarını, mütəxəssislərini, hərbiçilərini, nə bilim, alimlərini, ziyalılarını qırıb çatırlar.